Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Türkiyənin Bitlis bölgəsinin 13 kəndində əhaliyə küçəyə çıxmaq qadağan edilib. Asavropa Birliyi.com xəbər verir ki, lockdownun noyabrın 18-i yerli vaxtla saat 17:00-dan yeni bir qərar verilənədək qüvvədə qalacaq bildirilib. Qadağanın PKK terror təşkilatı ilə mübarizə çərçivəsində bölgədə həyata keçirilən əməliyyatla bağlı olduğu vurğulanıb.